Mehriban Hanım bizim Süphan'ın anasıdır. Bəli. Mehriban Hanım'ın bugün ad günüdür. Səhər Mehriban Hanım gedib oğlu ilə ad günü təbrik edib gəlib. Bəli. Mən vallahi biz indi elə bir zamanda yaşayırıq ki, bir tərəfdən bizim üçün çox qürur vericidir, fəxr edici bir analarıq, yaşayırıq. Çünki evlatlarımız qeyrətli evlatlar idi, evlatlarımız bizim vətən uğrunda gedib. Ona görə də biz fəxr edirik evlatlarımızdan. Bugün biz Nurlan balamızın mövluduna yığışmışıq. Kaş Nurlan sağ olaydı, biz şəhid anaları yox, adi bir analar kimi onun məclisinə yığışardıq. Yəni biz bugün bu qara paltarı giyməzdik, hamımız bərri bəzəkli, güllü çiçəkli paltar giyinib gələrdik. Həmçinin də mən, özüm, kaş oğlum yanımda olardı, mən Süphanla bərabər ad gün keçirdərdim. Yəni Süphan mənim yanımda olardı, Süphan mənim üçün zəng eləyib deyərdi, anam mənim sözünü deyərdi. Çünki mən çox, bilirsiniz necə, onun o gözəl sözünə çox həsrət qalmışam, yox. Mənim indi bacılarım, bax bu şəhid analarıdır. Mən heç bir ad gün keçirtmirəm, amma bu bacılarla bir yerdəyəm, bu analarla bir yerdəyəm. Çünki ömrümün axırına can elə mən bunlarla bir yerdə olacam. Çünki bunlar mənim dərd ortaqlarımdır. Onlar da oğul itiriblər, mən də oğul itirmişəm. Kaş Allah Taala bizi cənnətdə bir yerdə qovuşdursun bu bacılarla, bu analarla. Balalarımızın yanında bir qovuşaq bir yerdə olaq. Çox çətindir. Şəhid anası olmaq çox çətindir. Bu qara paltarı geymək bilirsiniz necə çətindir? Çox çətindir. Biz, vaxtı ilə biz gedib həmişə rəngbərəng paltarlar alırdıq. Amma indi gedirik, harada qara rəngdə paltar var. Uzun, qollu, elə bir paltar alırıq ki, biz balalarımızın adını layiqli daşıyaq. Çünki bundan sonra bizə adımızla yox, şəhid anası çağırırlar. Süphanın anası, Əsədin anası. Nə biləm, çox çətindir. Çox çətindir. Bu dərdin təsəllisi yoxdur.